Hər kəsə salam, Trigenta Septem kanalına baxırsınız. Mən səz mikrofonuma baxırdım və Ghostwire Tokyo oyununa davam edirik. Bəli, bu arada yeni öyrəndim ki, sən demə Bethesda'nın oyunuymuş, yəni Bethesda Publisher'ın, nəşriyyat getmir, onun adı Publisher deyilir. Onun oyunuydu. Bu balaca düyməni görsən. Bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Və ikinci bölümdən davam edirik. Keçən bölümdə bizim, daha doğrusu baş kahraman demək istəyirəm, karakter dedim, sonra qəhraman hamısı qarışdı, ona görə erməni dilində bir söz alındı. Bizim baş karakterin bacısını uğurladılar, hansısa ruhlar. Bizim içimizə, yəni baş qəhrəmanın içinə, birinci şəxs adından danışacağım, indi başa düşün, sonra məzələməyim məndən rəylərdə. Bizim içimizə şeytan ya insan bilmədiyinə qeyri-adi bir şey girib və bizə qeyri-adi güclər verib, deyim. Aha. Xəstə qeydiyyatı falan Kyokokudu. Neyse, qırıl buradan Kyokokudu. Və biz gedirik bacısını axtarmağa. Bacısını axtarmaq üçün bizə ruh dedi ki, mən xilas eləyəcəm, sən mənim sözümə qulaq assan. Və görürəm ki, burada bunlar yenilənibdir, ona görə də bunları doldurmaq lazımdır və 30-dan artıq yığa bilmirik. Kədər. Hop. Görürəm, bu istifadə eləmir heç nə. Yaxşı, gedək. Gedək görək çöldə nələr var, nələr yox. Bu arada oyunu bəyəndinizmi? Rəylərdə yazın. Oyun maraqlı gəldi mi sizə? Çünki mənə əslində sadəliyinlə cəlb eləyir və Yaponiya stilində, yəni Tokyo stili deyim buna, Yapon stili deyim, bilmirəm nə deyim. Fəsil 2 problem. Bu Yapon stilində oyunlar çox az oynamışam və məni cəlb eləyir, açığı desəm. Heç kim yoxdur. Necəl hamısı məhv olub? Yox olub. Yəqin ki, əgər onun planı işləyirsə, başqa dünya ilə əlaqə qurmaq da alınmayacaq. Sən onun arxası ilə çoxdan düşmüsən. Aha. O məni öldürdü elə. Yaxşı, az danışaq, gedək. Aa, deməli bizim bu KK deyək bunun adı. KK-dir də adı. Dedim mənə KK denən. KK-yi həmən o pis adam öldürüb. Bizim birinci dayanacağımız Yugen Zaka-dır. Yugen Zaka haradır? Yugen Zaka-ya get. Yugen Zaka... Uyda. Yaxşı, gedə Yugen Zaka-ya. Xəritə, bıy, xəritə aşağı sol küncdə var imiş. Gedək. Yolda da yemək falan, kimsə produkt daşıyırmış. Produkt daşıdığı yerdə yox olub. Duman deyər hələ də məhv getməyib. Ondan uzaq dur, yoxsa öləsən. Bu nə dumandır? Çıx ondan. Aha, deyir duman sən canını azaldır və öldürəcək. Ona görə də içində çox qalmaq olmaz. Budur, bax. Çox tez canım getdi. Elə belə yoxlamaq istəyirdim. Görəm o dumanla qarır. Aha, sol sağ, başqa onsuz da yol yoxdur deyə sağ. Sola çünki dumandır. Maraqlıdır, qeyri-adi oyunda. Əslində, sadə görünür. Bilmirəm nə dərəcə sadədir, bilmirəm açıq dünyadır mı, bilmirəm nədir. Hələ janrını tam tuta bilməmişəm. RPG elementləri var. Ana, I düyməsini vuranda niyə getmədi? M düyməsini vuranda da burada skills görsün, skilllər, bacarıqlar. RPG elementləri var, özdə ox, nə qədəmdir. Yapon stilistikasındadır, görürsünüz. Yapon mədəniyyətinin atributları var, yəni Yaponiyada atınən belə ənənəvi Yapon stili təxmini belə bir şeydir də. Naxışları falan nəzirdə tuturam. İşdən təzə gəlmişəm, başım hələ qatıqdır, ona görə də hələ özümə gəlməmişəm, biraz isinməliyəm. Nəzir deyələr. Bu nədir deyir? Yaxın dur. Yaxın dur, ora deyir. O da deyir, onlar sənə mane olacaq. Belə-belə eləyirsən. Ha, yenə var. Gəl bura, gəl. Wow. Slender, olmaz. Deyən. Wow.
Yan. Ha, nüvəsini belə eləyirik. Всё. Всё, qurtardın deyir, indi şeyə bax. Bu Ha, bu zibilin adı nədir sən canı? Bu zibilin adı nədir? Bütün lüğətim şey olub, hamısı çöküb. Oğraşdı serverləri işləməyən sayt kimiyəm bu dəqiqə. Saytın özü var, amma gəlmir də məlumat beyninə. Bunun adı nədir? Darvaza. De, darvazaları yoxla. Darvazaları yoxlayım, amma burada yemək gördüm. Və bu nədir ala? Qırmızı. Bura getməyə mənası var. Aa, yox, yox! Elə belə yoxlamaq istədim. Vso. Nəysə, bunu yoxlayaq görə bu nədir? Tori qapılarını, darvazalarını təmizlə. Hoppa. İndi bu nə idi? A, ətrafı açdıq. Yəni dumanı qaçırdıq və içəridə nəsə gözləyir bizi. Zordur ki, onda belə başa düşürəm bu balaca bazalardır, mini bazalar, hə? Zor. Deməli, darvazaları təmizləyə bilirik. Deyir, bir içinə gir gör. Belə görünür ki, bu qapılardan gəlirdi duman. Elə səslənir, görünür. Mən daha çox təəccübləndim ki, sən bunu necə təmizlədin də, yəni. Deməli, duman bu darvazalardan gəlirmiş və biz necəsə təmizlədik. Qəşək, bu arada fikir verirsiniz, ya anime çox izləmişəm deyə... Katashiro. Bəlkə istifadə edə bilərik. Nədir o? Nədir indi bu? Götürdüyün zor. Gedək. Gedə bilərik. Bu nədir? Və bu nədir? Kagura Suzu. Nəsə, deyir nəsə... Zingrovdur nədir bu qəribə? Ənənəvi. Deyən, örtə bilirik bunu. Örtüfün ağaracaq indi belə. Nəysə, animeyə çox baxmışam deyə yəqin Yapon mədəniyyəti çox mənə təsir edib deyə hara girirəm ləzzət edir də konkret belə anime bu havası verir. Burası realistik anime. Deyən, burdan gəldik, orada telefondur yoxsa nədir, şqaf görsədir. Şqaf da deyilir nədirsə. Biz hansı tərəfə getməliyik vəbşə. O, çubuş! Çubuş! Görsən o nə hürür? Ora bax. Ruha. Və Slendermanlər gəldi pokopqalamağa. Biz ona kömək eləyə bilərik, davay. Dəy, deyir, demək olar ki, hamını üçün məhv eləyirlər onsuz da. Qoy oğraşı öldürüm. Və, və, və. Amıq, yaxın durma elə. Buna bax. Cündür plastik üstümə attı. Ala, ah, öldü. Öldü. İtara getdi. İtarasa getdi. Aha. Görünür ki, duman bunu ruhlara çevirib. Gəl, baxaq görə kömək eləyə bilərik mi? Birinci Katashiro-nu çıxar. Aha. Ora çər oldu. Hə, düz deyirdi. Hər şey işlədi deməli. O, haradasa yenə qalıb. Elə deyir, orada da bilərsən. Ay, duman deməli insanları ruhlara çevirib. Bizim bu əlimizdə balaca tutduğumuz kağızın içinə ruh yığa bilirik. 293 dənə ruh yığdıq. Xeyli ruhdur ya. 293 nədir? Bu nədir? Girmək olmur. Aha, itara getdi. Mən itlə oynamaq istəyirdim. Aha, buralara girə bilmirəm. Sumka, paltar. Burada nə var? Aha, ensiklopediyadır. Nəysə, oxumayacam uşaqlar. Oxumağı sevmirik biz oyunlarda. Bəli, oxumağı sevmirik. Əslində, hansı oyundakı oxumalı çox şey var, o oyunu heç xoşuma gəlmir. Çünki yazıları prosesi doldurublarsa, deməli, o yazıları oyuncuya çatdırmağın başqa yolunu, kreativ yolunu istifadə eləməyiblər. Deyə, ləzzət eləmir ona görə. Nə? A, energetik içki tapdım.
Bul. Meika. Sarı eter kristalı. Nəsə, dedisindən pul çıxır. Sarı Meika. Ah. Çək görüm. 104 dənə ruh. 104 dənə. Aa. Hələ keçinə başa düşmürəm, amma okey. Aha, bura gedə bilmirik. Orada telefon butqası var. Biz ora getməliyik. Burada duman var. Deyəm, birinci telefon butqasına getməmişdən əvvəl bir dənə bura gedək. Görün buralarda nə var. Zontik. Başqa. Hə, ruhlar var. Görürsünüz qabaqda yenə. Sonra burada bu var. Çək görüm. 10 dəfən doldura bilirəm bu Katashiro'nun içini. 98. Enza Neon məhəllə. District məhəllə kimi tərcümə eləyə bilərik məncə. Yaxşı. Hop. Hop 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 hop. Qəşək. Başqa. Ruh mu? Heç nə yoxdur. Yoxdur, yoxdur. Ruh zadə heç nə yoxdur. Qaydaq orada telefon butqası dedi bizə adam tap. Bura nədir belə? Girə bilmirik. Bu nədir? Xəritədə kaset. Görün o nədir? Aha, lənətli video kaset. Lənətli video kaset. Və mən də götürdüm onu. Əla, afərin. Aa, vəsə, xəritədə işarə itdi. Yəqin o işarə ilə ona görə idi. Kaseti götürməliydim yəqin ki. Bilirsiniz də, Yaponiyada çoxlu əfsanələr var. Məsəl üçün, kasetə bax, gecəsən gəviyəcəklər. O, pişikdi it. Çubuş! Çubuşun arxası yanır. Buy. Get də. O, ruh. Qəşək. Ara küçələrdə də ruhlar var imiş onda. Onda belə çıxır ki, ara küçələrdə fıranmaq lazımdır. A, ərazidə işarələnibmiş. Ya, yox. Ya, telefon butqasına yaxın durdum deyil oldu. Nəsə, hələ ki, çox şeyə başa düşə bilmirəm. Ay, düyü şey falan. Ay, da çox qəribə gəlir. Hə. Trubkanı götür, deyir. Mən nömrə yığacam. Götürdüm, hə. Dəstəyə götürdüm. Özü yığdı nömrəni, mən eləmədim. Hoppa. Bu nədir? Bunu Ed düşünüb. Katashiro'nu bura qoy. Так духи, которые стали жертвами тумана, попадут за завесу и вернутся в тело. Через телефон? Uy da, başım ağrıdı. Dayan. Bir anlıq yadımdan çıxdı nə tərcümə eləməliyəm. Nəysə, deyir ki, bu telefon vasitəsilə əmən ruhlar dumandan kənara çıxacaq və öz bədənlərinə qayıdacaq. Başa düşmədim. Bədənlər məhv olmuyub. Aha. Ha, bu yenə bu Məlik Məmməd. Bu odur. Boşuna çabalayırsan. Ancaq mən bu əzab çəkən ruhlara kömək eləyə biləcəm. Mənə mane olma. Sən onları xilas eləyə bilməyəcəksən. Deyən, xilas elədiyimiz ruhları hamısını tulladı, məhv elədi. Mane olmayayım ona deyir. Gəl gedək. Gəl Sibuydan o qədər ruh çıxardaq ki, ağlasın. 240 min ruh yığa bilərik. Və üçüncü səviyyə oldum. Gözdə, səviyyəm qalxdı. Gözdə. Aç görüm. 240 min ruh yığmaq nə də? Aha, bunu çıxardan nə isə, nə qədər var? 10 xalımız var. Ayda, biri 10 xaldır bunların. Aha, yeri yıxılmış adamların canını falan şeylə. Çöməlində sürət. Aha, bu da yaxşı bir şeydir əslində, amma lazım deyil. Bu nədir? Skill, Magatama. Magatama skillləri lazımdır bizə.
Bu nədir? Blok. Möhtəşəm blok. Daha doğrusu... Hədə möhtəşəm blok. Yox. Möhtəşəm blok getmir o. Neysə, bunları aça bilmirik heç birini. 15 xal lazımdır. Bu nədir bu arada? Ha, bu sürəti artırır. Yaxşı equipment nədir? A, bu. Çox qəribədir. Mənə bir siz nə lazımdır? Tez çıxartsın. Bu nədir? Bu nədir? Bu problem deyil. Gəlin bunu götürək. Əllə elə bir ki, çıxartmaq olsun ruhları. Çünki ruhlar çox gec çıxır. Davay, davam eləyək deyir. Növbəti astanovka Yuganzaka'dır. Yaxşı. Duracaq. Dayanacaq. Nə bilim, türk söhbətləri. Aha, ruhları köçürmək üçün deyir, telefondan istifadə elə. Köp olun texnologiyasına bax. Telefonla ruhları köçürürlər. Aha, yaxşı, köçürməyini köçürək də bu heç akışa var. Bu nədir? Kagura Suzu. Hə, burada... A, hansı əşyanı götürəndə deməli burada xəritədə düşürmüş. Bu nədir? Nə isə yaxşı bildik. Burası burada görürsünüz nə deyir? Sahədə nə var? Jizo statuyalar var, Magatama var. KK araşdırma. Falan zırt pırt. Nə isə yaxşı gözləyin. Problem deyil. İndi mən dumanın içindən ağarım. Hə, qaldığımız yerdən davam edirik. Məndə bilmirəm niyə kompüter söndü, riski söndü. Yəqin ki, Windows 11-in dev versiyasını, yəni tam, belə deyim, çiğ versiyasını yükləyib Insider proqramında iştirak eləmək yaxşı məntiqli bir seçim deyildi. Onu Assassin's Creed 11 üçün, Valhalla üçün eləmişdim. Amma Valhalla izlənmədiyi üçün yəqin ki, seriya yarımçıq qalacaq. Bu səbəbdən 3 saat ərzində kompüteri format elədim, bütün hər şeyi yenidən yüklədim və video çəkməyə davam edirəm. Bəli, əslində, əvvəlkindən daha yaxşı işləyir oyunu bu dəqiqə. Mənəm elə gəlir, yoxsa həqiqətən elədi. Gedək, tapşırıq nə idi? Hə, Yuganzaka'ya getməliydi, Yuganzaka'ya. Yuganzaka, Mazafaka, tak gözlə bir dənə, ara küsələrdə nəsə olur. Ara küsələri gəzib tapmalıyam nələr var. Aha, gəldi eyni yerdən ki, yerdik çıxdıq. Aha, yaxşı, ara küsələrlə ara bu otaqlardır, nədir, bu evlərə, bu nədir, görən çıxmaq, ay yox, çıxmaq olmur ara. Belə ara yerərə, o. Hə, bu var idi, buna baxmışdıq. Buna baxmışdıq. Buna baxmışdıq. Buradan aşağıya gedə bilərik. Velosiped tərəfə. Diyanə, biz burada olmuşuq. Biz burada olmuşuq. Biz təzdən qayıtdıq, gəldik. Ha, indi belə getməliyik. Çox qəribədir. İndiyənə kimi heç bir oyunda belə açıq xəritədə şəhərlər arasında gəzməmişik. Ya, Cyberpunk istisna, Cyberpunk dərsində heç bir bölüm çəkmədik. Nə qədəm çəkdik? 2 bölüm çəkdik, nə qədəm? Gerək onun davamı gəlsin. Əslində, yükləmişəm, hətta oyunu almışam. Amma niyəsə oynamamışam, davam eləməmişəm. Hə, planlaşdırırdım ki, canlı yayımda oynayaram onu. Xiyar hiss edir bizi, deyəsən. Yox, burada adam, ruhlar var. Davay, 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 gözə, gözə. Vəsəl. Bizi orada nəsə görür. Ya, yox. Həb, ta burada görürmüş. Gəl bura görməz. Ha, sən sağsan. Sən mən şey eləyən. Gəl görüm. Nüvəni ver mənə. Diyan. Yemək yey. Qəşək. Diyan,
Mən burada bir dənə kiçik bir effekt gördüm. Sən demə mən hər dəfə canımı dolduranda maksimum canımı artırıram. Yəni mümkün olan. Oy oy, duman var imiş. Şey, mən ona görə canım gedirmiş. Bu nədir? Kişi bu çay seremoniyası nəsə falan oxumuram vecimə deyil. Belə başa düşürəm, hər dəfə yemək yedikcə mənim maksimal HP, yəni can sayım çoxalır. Zor bir şeydir əslində. Mənə daha çox yemək yeməyə. Oy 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 oy. Oy. Nəysə gedək. Gedək. Duman hər yerdə var və bu nədir? Deyir, sonra izah edərəm. Gecikmə burada, qalma. İlişib qalma. Gəl buramıq. Əb sən səndən qorxacağam mən. Öldü də. Ruhunu çıxarmamış öldü. Çoxlu pul. Çoxlu pul. Burada adam görürəm. Getmir. Burada da pul var. Ver görməyə pulu. Aha, yaxşı, gedək. Nə qəribə ağacdır. Elə bil sağ yaşayır. Elə də nəfəs alır, görmürsən? Mağazına gir, bəlkə yeməli bir şey tapdın. Dayan! Uçan pişik! Ki quyruqlu, yokaydır deyir, pişik deyil. Deyir, yəqin düşündü ki, insan yoxdur, deyir, gizləməyə mənası da yoxdur. Ay ya Allah, buna bax, iki quyruqlu pişikdir, ay ya Allah. Zor deyir. Ay ya Allah, nə qəşəkdir bu? Miau? İnsan var deyir ota mağazamda. Sata biləcəyim qəşək şeylər var. Bəlkə baxasan. Katashiro. Katashiro. Nə qədər varımızdır, bir o qədər çox can xilas eləyə bilir, ruh xilas eləyə biləcək. Gördünüz? Maksimum plus 4. Enzim nədə la? Enzim, hə, enzim, salam enzim. Bundan almaq lazımdır. Gəl bir dənə bundan alaq. Hop. Bir dənəsini alaq hələk. Nə zor da, buna bax. Nəysə, davam edək. Nə gəldi alma. İsrafçılıq eləmə də, yəni qısaca. Yaxşı, israfçılıq eləməyək. Hə, nə isə bu, pişikdən aldıq, pişik nə idi? Pişikdən aldıq bu, nə idi, bu ruh yığan kağızı. İndi davam eləyək. Ay, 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 külək pis vurdu. Külək nədir, duman? Duman pis vurdu. Aha, yeni ərazi tapıldı, amma bu nədir? Aha, əsas missiya istiqamətidir bu. Mağazadır, telefon. Burada nəsə var, burada da qapılar var. Nə qədəm də bu qapılar? Qapılar dediyimiz darvazalar. Yaxşı, gedək. Götür. İkinci mərtəbəyə get deyir. Getməklə gedərəm, ok. Amma gözlə bir dənə bir az. Moruq. He-he, qafi oldu. Qafi oldu. İkinci mərtəbə hara? İkinci mərtəbə deyir bu arada. Bu, hə, bura. Getməklə gedərik. Getməklə gedərik. Bura getmək olmur ikinci mərtəbəyə. Getməyinə gedək, onsuz da başqa bir yer yoxdur kimi görünür. Ah. Oh, ala bilirəm. Şaka kola. Şaka kola. Vaka kola. Vaka kola. Canımızı doldurmağımıza baxıram. Miso supu. Al. Hop. Nəsə, bu son vaxtı bütün oyunlarda trend deyib, bu basılı saxlayıb nəsə eləmək. Bəmə, basılı saxla nəsə almaq üçün falan. Aha, belə dəyişə bilirik. Aa, yaxşı. Yaxşı, yaxşı, yaxşı. Deyəm, mən bir dənə bir şey başa düşmədim. Missiyaları bildim. İnventarda xeyli zirzib... Aa, başa düşdüm. 110. 85, 110, 110, 85, 85. Belə eləyək, daha aşağı az verən yeməkləri istifadə eləyək hələ ki, sonra
Belə eləyək. Hə, getdi ikinci. Hə, gözlə, gözlə, gözlə. Burada telefon butkası var. Aha, yaxşı, gözlə. Ruhla nə götürdüm, ə? Səs yazan balaca visibil götürdüm, nəysə. Bax, gör deyir nə var. Bu Ed qoyduğu şeylərdən biridir yəqin ki. Səs yazanlardan. Dəyiş görək. Deməli biz bu ruhları burada boşaldırıq telefon qutusuna. Bizə XP xalı verir və pul verir. Hoppa maska. Bu nədir? Aa, şir maskası. Həh, bu şirdirsə mən də tarix müəllimiyəm. Hecibabatata yaxşı deyir rəqs eləmək üçün. Maska. A, biz oranı açmamışıq. Gözdə görüm. Mən əslində hər yeri lootlamaq istəyirəm. Çünki bilmirəm hələ ki bu oyunda mənə nə lazım olacaq, nə yox. Ona görə hər şeyi lootlayıram. Bir də nəyisə qaçıtmış olarıq. Bir dənə də burada var idi deyəsən. Heç nə yoxdur. Prosta zibil qutularını işələyirəm. Nəyisə yaxşı eb yox. İkinci mərtəbə qalxaq buradan. Deyəsən ed axtarırıq, hə? Kim burada yaşayır? Ed, bizim bu içimizdəki ruhun dostudur. Birinci qorumanı çıxarmaq lazımdır. Hoppa. A. Nə oldu, dayan. Hop. Bilmədim, nə qaldım. Bu kimin mənzilidir deyir. Gir görəsən. Nəysə, əl peçatları. Peçatı formalayırsan belə, energiyanı buraxırsan hər iki düymən vurmaqla. Aha. Başa düşdüm. Nəysə, başa düşdüm. Klassik animelər. Animelərdə belə şey görmüşük. Hoppa, yemək. Ooo, deyir, bu nə deyir? Sabun var, yoxdur. Güzgü yoxdur. Bu nə də? Kirli paltarlar. Tuvalet! Qeyri-adi bir şey də göstərirəm hələ. Hoppa! Hoppa! Bu nə də? Əl ilə yazılmış not. KK-yəm. Aha. Deyir, səni tənbəl, mən gəlməmiş, buraları təmizdə yığışdır, səliqəyə sal da, babşım. Deyir, ədalətlidir. Bəlkə mənim yerimi təmizləmək istəyirsən? Deyir, yox, istəmirəm. Bu nədir? Nəysə, deyir ki, Sivir Kid, kanalizasiya uşağı. KK tərəfindən yazılmış reportdur. A, biz insan olub bizdə bu içimizdəki ruh. Yaxşı. Prosit nəsə qeyri-adi insan olub. Çünki enerji falan. Hə, deyir ki, burada itən insanlar haqqında reportdur. Bunu deyir, toplasan. Əldə eləsən. Xüsusi əlavə spirit skill pointlər verəcək sənə. O deyir, bu mənimdir, deyir. Çoxlu belə şeylər yazmışam. Yaxşı, ok. Ok. Yaxşı. Yığ onlar deyir, ola bilər ki, kömək lazım olar. KK araşdırma notları. KK-in köhnə araşdırma notlarıdır, xəritədə gizlədilib. Hamısı, tapmaq onları sənə spirit skill pointlər verir, hansı ki, sənin gücdərini gücləndirmək üçün istifadə olunur. Baş üstə, bu nədir? Dango, hə. Hə, tanış ol deyir, başqa dünyadan yeməkdir, istəsən yersən. Amma deyir, effekti dəyişə bilər, dəyən fərqli ola bilər sənin düşündüyündən. Aaa. Nəysə, deyir, sənin canını doldurur, plus da ki, sənə əlavə effektlər verir, boost effektləri. Bu nədir? Bu nədir, sən kitabındır? Aha.
Dememiştim, sən uşaq vaxtı kapa görmüşəm. Hə, uşaq vaxtı deməli qeyri-adi idin, eləmi? Hə, bizim adam prosto qeyri-adi imiş. Periodicals. Periodicallar hissəsi, hissə listi. Bunlar lazım bizə ən tez zamanda. Çox sağ ol, Rinko. Aha, kitablar siyahısıdır. Bir şey səsi eşitdim elə. Siz eşitdiniz onu? Yemək, iç səsi. İt səsi nədir? İt yeməyi. İt yeməyini nə edirəm bu arada? Maska. Bu nə deyir? Daruma. Həməlisə, deyir bu bəxt gətirir. Aha. Maskalı gədə. Darvazadan çıxırlar. Qəribədir. Bu nədir? Hə, bunu baxdıq, bunu baxdıq. Burada nəsə var, yox. Aha, printer, kitab. O, deyirsən, burada gizdin bazan var ki, var. Bura gizdin baza, deyir, vayenlərdə olur. Bu, elə-belə gizlənmək üçün yerdir. Bu nədir? Xəritədə olan hər şey dumanın örtülüb. Hamısını hər şey özüm görmüşəm. Dumana kim girirsə yox olur. Necə yəni? Sibuyda olan hamı məhv olub. Yox olub. Hə, bir 50-dən 100 minə qədər, 50 minə 100 minə qədər adam yox olub. Ola bilməz. Say, vacib deyil. Əsas odur ki, sənin bacın və axtardığımız adam buralarda yerdədir. Burada harda bəs? Qəşək sualdır. Çox qəşək sualdır. İndi onu axtarmalıyıq. Bu kimdir? Magnetik, magnet sahəsi ölçüləri. Okey. Buradan gəldik. Burada iki dənə şey var. Bu nədir? Bunlar kimdir? Mənim dostlarım. Ha? Əvvəllər idi. Bizim maskadakı dostumuz gözünü yumadan at öldürür hamını. Siz ona mane olmağa çalışırdınız hamınız, eləmi? Aa, maskadakı adam bunun əvvəllər dostu olub. Və hamını öldürür indi, bilmirəm niyə. Çox qəribədir, amma okey. Hə, bu nədir? Silah oxşuyur. Ad sanki skripkadır. Yox, ə, silahmış. Ox atan. Yay yəni. Uy, da zor. Xoşuna gəlir, götür. O sənə necə gəlib düşüb? Köhnə işimdə faydalı əlaqələr var idi. Sən kimsən, arada işləyirdin? Belə deyim də, qoruyucu it kimi işləyirdim, amma küçə itlərinə qoşuldum. Deyir, nümunəvi vətəndaşa oxşamırsan heç özdə. Qəşəng. Bax, silahımız var indi. Getmək olar. Oxlarını da götür də. Çölə çıx. Heç nəyi itirmədik ki arada, heç nəyi unutmadık ki. İki otağı yoxladıq, burada yeməyi götürdük, qəribə yeməyi. Burada heç nə yoxdur. A, bu sarı çıxadan məndə var e. Bu sarıdan. Hə, bu kopya bundan varımdır. Gedək. Get, daha bitirdinsə gedəkdir. Yaxşı, damıq, yaxşı. Jurnallara baxım. Yox, bir şeylər yoxdur. Gedək. Açan kimi kimsə çıxmasın qabağımıza. Bariyer. Və biraz da olsa ev parçalanacaq da, bu obşim. Qutu kimi örtüləcək. Ətrafa bax, deyir, bu şey. Bariyer daşıdır. O yəqin ki, bir dənə deyil buralarda. Yaxşı. Kimin evidir bu? Tualetin qapısını örtmək üçün evə girirsən də, təsəvvürsən. Bu nə baş verir? Ooo.
O deyir bariyer olan yerdə o birisi dünya bizim dünyaya daha güclü təsir eləyir. Hiss elədim. Buydu. Gözdə görüm şkafda nə var. Heç nə. Düz mü gəl lən va bir şey? Bu nədir ala? Bu nədir? Ev niyə alt üst olub? Hə də dedi də onsuz da. Paralel dünyalara görə. O nə zordur. Aa, ya oxları götürmək o da deyir daha çox götürə bilmirsən. Çox uzaqda deyir. Ox atmağı yoxdur ona. R düyməsindən, Qəşək. Oh, düzəldi. Möhtəşəm. Aha, R düyməsindən deməli ox atan istifadə edə bilirəm. Sadəcə ox atanın ox atan yox da yay. Ox atan bürcün adıdır. R düyməsindən yay istifadə edə bilirəm. Belə başa düşdüm. Tələsməli, daşları tap. Yaxşı, yaxşı çıxıram. Hara gedsən, bütün daşları tapmadıq. Yuxarı qalxıram da, amıq. Yoxsa deyir orada mı daş qalıbdı? Nəsə çatmadı mənə tema. Aa, vaxt var. Tualetin qapağını ört. Vaxt var, vaxt, vaxt veriblər. Diyan, ye. Nə var burada? Yoxdur burada heç nə. Burada düş, bura düşməliyəm onda məcbur. Düş görüm belə. Vaxtla deməli mən də murtlaşıram bayaqdan. Zirzibil axtarıram orada burada. Yox deyir dalandı. Deyir yox yuxarı getmək olar. Aa tulana da bilməmiş. Qəşək. Platformerə döndü oyun. Nəhlət şeytana. Diyan ala çaşbaş qaldım. Aha, burdan belə. Mən o bir otaq evdə hər şeyi görəsən götürdüm, yoxsa həqiqətən ora qayıtmalıydım? Oyunçu dediyi kimi. Daha doğrusu ruhun dediyi kimi, KK-in dediyi kimi. Aman tanrım deyir, daş buralarda dardasa, hər yer axtar. Qır onu. Bir dənə də daş var. Yox, təmizlədim. Bacardıq. Никаких нервов не хватит. Выходи отсюда. Тот, кто это сделал, должен быть где-то рядом. Çıx burdan deyir. Bunu eləyən buralarda olmalıdır. Ha deyir, bariyer. Bariyer gedib deyir. Ola bilər ki, onu düzəldən adam çox uzağa qaçmayıb. Aşağı düş. Aşağı düşməyimi dedi, mən də yuxarı qalxdım qoyun kimi, bəli. Əslində yox, həmişə oyuna qarşı gedirəm mən. Daha doğrusu imkan olduğu müddətcə. Ki görüm başqa nələr var, başqa hansı imkanlar var. Aşağıda deyir, bəlkə deyir kimsə bariyeri qoyan adam. Burada kimsə var. Amma əvvəl var idi. Hə, sən də görsən onu eləmi? İndi yaxşı, mən dediyim kimi elə. Spektral baxış aktivləşdir. Oho. Görünür ki, elə buna görə bariyer olub. Davay onun arxasına get. Arxasıca get. Bariyeri bu qoyub deyir. Və Dying Light-dakı kimi o zibil burada da var imiş. Buna bax, bütün hər yeri göstərir. Spektral baxış. Gözlərdə bir şey var, gəlin. Düşüncələrini oxu. Gördüyüm bütün o qara kölgələr nədir? Yox, zor temadır. Nəysə, qaydarıq. Hələ ki, adamın arxasıca getməliyik. Diyan, adamı itirdim. Afərin. Bax, həmişə beləyəm. Bax, pişiklərə görə bütün...
Yoga deyir, qayıt və onun ruhunun arxasıca get. Ruhunun izi, izi ilə. Getməyinə gedim. Hansı tərəfə getdi prosto? Hə, bu tərəf burada. Ha, buradan başda. Nəhlət şeytana. Ara küçəyə girdi. Ara haradır? Bura araya girdi. Bu nədir bəs? Skvernadır deyir. Vəba deyək buna. Deyir gücümü yoxlamağa çalış. Keçən dəfə kimi. Hansı gücdən söz gedir? Mən nəsə görürəm. Onun nüvəsidir. Qır onu. Aa, deyir görünür ki Skverna bu ruhları saxlayırdı. Vəba. Yaxşı. Vəba ruhları saxlayır. Yaxşı, gedək davam eləyək. Aha, bir şey vardı orada. Hoppa. След оборвался. İz deyir, qırıldı. Gözlənilən idi. Yəqin ki, başa çıxdı ki, arxasıca gedirik və aranızırdı. Yaxşı, belə getmişkən başqa bir yerə gedək. Bura yaxınlarda bir dənə məbəd var. Və elə yəqin ki, orada nəsə var faydalı bir şey. Gedək baxaq. Niyə bir məbəddə faydalı bir şey olsun? Prosta güvən mənə. Həm də ki, həmən oxu, elə yayı kakras məbəddə tapmışam. Oğurradım. Oğurramsan oxu? Ə, yox, edir, necə bax. Baxır hansı bıçaqdan baxsan. Hə. Gəl görüm, nə düşünürsən? Vso, prosto elə baxdıq, vso, nə zor şeydir. Deyəm, bu xoşuma gəldi mənim, bu alət. Aha, orada ruhlar var imiş. Hə, görürsünüz? Davay, sovur görüm ruhları. Bu, piu eləməyi var ha, supun içində nəsə tökürsən, elə blum eləyir. Bu səs, bu nədir? Nəysə, burada məbədi nə bilim nə idi. Məbəd haradadır bu arada? Qabaqda bir yerdədir, amma məbədə gedənə qədər biraz araşdıraq. Biraz blum-blum eləyək buralarda. Baxın, deməli, bir şeyi burada götürmüşdük. Ah, tullana bilirmişsəm ki. Aha, orada bir dənə adam var, görsəz ruh. Bunu qır, qəpik var burada, özə. Uyda, bir var yox qəpik. 3000 qəpik. 3000. 3000, bilirsiniz nədir? 3000 böyük rəqəmdir. Bura deyəsən olmuşuq. Xiyar hələ ki bizi görmür. İndi gördü. Gəl, mamıq. Davay götür görüm nüvəsini bunun. Ay sağ ol. Mən niyə çömərmişəm xəstə kimi. Görə ətrafda nə var faydalı. Oh. Getdik. Başqa. Damcıldat görüm nə var buralarda. Aha burada nəsə var. Götürdüm. Nə götürdüm zibil pul. Nəysə, nəysə, getdik. Getdik, getdik, getdik. Aha, it görürəm. İtlər nə üçün lazımdır, vəbşə bilmirəm. Prosta heyvan deyə bilirəm, real həyatda nəyə lazımdır o. Hə, nəsəsən. Düşüncələrini oxu. Yemək ver ona. Verdim yemək. Al, biraz yemək ye. Olar? Hə, çox sağ ol. İt sevindi. Sakit ye. Aa, it yiçək verdi, pul qazdı verdi. İtə yemək verdim, pul verdi mənə. Zordu ki.
Aha, orada başsız kız var. Bu oteldi. Otele giriş yoktu. Gəlin biraz lootlanaq da. Yəni tələsi bara gedirik. Burada olmuşuq. Burada olmuşuq. Hərəni fıranıb qayıtdıq burası. Aha, bura gedə bilmirik. Amma orada nəsə var. Ha, getdik də. Ha. Çək. Ruh deyir ki, mənlə evlənərsən. Kimləsə evlənmək istəyib bir şey. Qalarda nə var? Pişik var burada. Ay Allah. Duman, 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 duman. Mən hardan bilim orada duman var. Hiss olunmur axı heç. Ha, xəritədə görünürmüş. Xəritədə görünürmüş, xəritədə görünürmüş. Bu da qırılırmış. Gedək, təzə şeylər peyda olub. Buradan belə sobur görüm ruhları. Kimsə deyir yumurta almağı yaddan çıxarmışım zat. Aa, yakutori götürdüm yemək. Zor. Buradan çıxa biləcəm mi? Pul, pul, pul. Qəşək. Burada ruh var. Daha doğrusu ruhlara görə gedə bilməyəcəm. Deyəm, bəs mən nətər çıxım buradan? Gözlə, gözlə, gözlə. Aha, Dying Light-nə səhv saldım mən. Aha, buradan sonra ara gedim, necə gedim? Mən burada ilişdim, qaldım. Məcburiyyətdən bura girmişəm, çünki başqa yolum yoxdur. Yeməkdən ye. Ah! Ayda, səhv yeməyə götürdüm. İçinə bəhməz. Daha güclü yemək götürdüm, halbuki onu götürməməliydim. Ay, içinə nəhlər. Plan B. Davay, ötür. 10% müdafiə boostu verirlər. Ayda, səhv yemək işlətdim, nəysə. Heyf. Başqasını taparıq. Ötür ruhları. Bu nə dindi? Çəkək. Uğurlu tamamlandı ötürmə. Biraz işlərim var, amma vaxt lazım olacaq. Sən işi davam elə. İşdir bu, Ed. Hə, deyir, Ed insanlarla danışmağı xoşlamır, deyir, zapisdir. Yazılıb da, yəni səs yazısıdır. Nəysə, səviyyəm qalxdı, zor. 4-cü səviyyə oldum. Aç görüm, nə ala bilirik skillərdən, bacarıqlardan. Bu nədir? Spektral baxışın əhatə dairəsini artırır. 30-dan 40-a. Bu nədir? Bu nədir? Bu nədir? Bu nədir? Deyəm, buna baxmışdıq elə bil. Belə deyim, gücdə, əslində rəqiblər hələ güclü deyil. Bu nədir? 15. 15 xal lazımdır. Məndə 30 xaldır. Nə zor. Mən də deyirəm, niyə hər şey belə açılıb? Aha, artırır 5-ə qədər sayını. Ox atan, bu nədir? 13. 13-ə qaldırır. Gəlin buna götürək. Əlimizdə apara bildiyimiz oxların sayı çox olsun. Bu nədir belə? Bu nədir belə? Bu da lazımlı bir şey oxşuyur. Amma hələ ki almıram. Gözlə, əhatə dairəsi. Gəlin əhatə dairəsini artıraq. Bir də bax bunu əhat eləyək. Əllə vuranda içindən eter tökülsün. Ətin tökülsün, eşitdim. Eter tökülsün. O, zor, əla. Hə, it. Yemək ver görək nə olur. Al, biraz ye. O, yemək üçün sağ ol. İt deyir bizə. Yemək üçün sağ ol. Sakit ye, sakit ye. Çox sağ ol, zor idi. Öpürəm. İt dedi. Bizə pul verməyəsən, uğraş. Yo, verəcək.
Aa, öpürəm sən. Görürsünüz nə zordur bu oyunda heyvanlar. Heyvanlar ümumiyyətlə zordur. No, bu oyunda bir başqa cürdür. Yəni özünüz görürsünüz. Aha, bura gedə bilmirəm. Görək əhatə dairəsində götürmədiyimiz nə var? Ruhlar görürəm o tərəfdə. Sadəcə bilmirəm bu tərəfdə. Ay, o tərəfdən gedə bilməyəcəm. Nəsə, Dying Light'da kimi 2 metrdən bir bunu vuracaq da belə. Mənə maraqlıdır bu 30'u necə artıra bilərik? Ki çox olsun. Ata bildiyimiz o enerji şeylərinin sayısında, yəni. Aha, bunun nüvəsi hardadır? Hə, gördüm. Çək görüm ruhları. Doldur. Katashiro'ya 95-1, 97-1. Gedək. Aha, pişik var burada. Pişiklərə də yemək vermək olur görəsən. Nəsə, bundan danışmışıq. Pişik yeməyi almaq olursa, pişiklərə də verərik. Bu tərəfdə nəsə var. Mağaza. Bu pişikdir. Gözü görüm. Hey! Ay, nə zor pişikdir. Nə zor mağaza, deyir, ox da satılır burada. Neçədən ala bilərəm? Oxları bir də almaq lazım. Miqdarını artırmaq olur. Katashiro alaq. Bir dənə də Katashiro alaq. Lazım olur. İt yeməyi, deyim də, sizə nə qədəm lazımdır mənə. Bir 5 dənəsini götürək. Bir şey yeməyi var bəs. Çox zor şeylər verir. Yemək canı zadı artırır. 3 rəngli dango. Nə zor görünür hər şey. Kibi dango. Xiyar. Xiyar. Bir dənə xiyar götürək. Fərz eləyək ki, Mag bizlə oynayır. Gedək. Burada da nəsə var. Deyir, heç KK deyir ki, kimsə mağazına getməyini gözləmək sevmirəm. Kimsə mağazına gedəndə. Aha, 105 ruh da buradan getdi. Burada nəsə var, götürə biləcəyim. Yox, amma o tərəfdə ruhlar var. Sadəcə o tərəfdə keçə bilmirəm o tərəfə. O tərəfdə ruhlar var, bir dənə də adam var. Buna bax, buralarda yuxarı çıxmaq olur. Məsəl üçün, kırşan başına. Çox məmnun olardım kırşan başına çıxsaydım əslində. Məsələ, haradan? Bəlkə aradansa giriş var burada, içəriyə. Bu da burada. Amma çıxa bilmirəm hələ ki. Mağazanın içində bəlkə. Mağazanın içində də getmək olmur. Onda hara? Pisi o buradan. Elə mi? Yox, buradan deyilmiş. Gözlə görün, biz hansı tərəfə getməliyik? Biz getdiyimiz yerlərdən, daha doğrusu gəldiyimiz yerlərdə çoxlu əşyalar vardı, qalmış. Onları istəyirəm, gedim, lootluyum, sonra qaydım. Çünki oyunda güclü loot lazımdır, oyunda ləvazimat lazımdır, resurs. Başa düşürsünüz, hər bir oyunun mərkəzində resurs dayanır. Resurs çox toplamaq lazımdır ki, oyun sizə asan gəlsin. Bunu baxmışam. Görmüşəm, oxumuşam da doğrusu bunu. Bir dənə də damcıldat görüm ətrafda nə var. Burada fərqli bir şey yoxdur əslində belə baxanda. Zibil qabızatdır. Onu da buradan da ata bilərəm, bax. Fikir verin, o başda yuxarıda nəsə var. Yaxşı bir şeyə oxşuyur. Prosta bilmirəm, ora necə çıxmaq olar. Bəlkə qəhrəmanımız sonra çox hündür tullanmağı öyrənəcək, çox belə göyə. Hələ bacarmırıq prosta. Salam. Nə danışırsan?
Neyse, bir şey deyir ki, bir tane ağac var. Onun yanında çok zor idi oturmak. İndi... Ah! Çok zor idi deyir. İndi evvelki kimi zor değil. Biz ara gitmeliyiz bak şeye. Ha, açılmamış məbədi var bizde burada. Açılmamış məbədə getməliyik, ama bu məbədə deyir bizi adam. Burası yol üstü, biz buralara dəyməliyik. Yaxşı. Aha, o tərəfə gedə bilmirik. Gözdə bunu da öldürək burada. Stelsen öldürək də heç nə. Hop. Digit. Digit. Digit bala. Telefonda az oturardın. Hər şey telefona görədir. Burada bunları da qıraq. Başqa nə var? Bu nədir burada belə? Hə, işarəm birbaşa ora aparır. Ha. Ok. Ok. Gedək. Kimsə var düşmənlərdən? Düşmənlərdən heç kim yoxdur. Gözdə görüm deyir, ətrafda nəsə var. Yaxında deyir nəsə var. O da deyir nə? Deyir, nə deyərdim ki, necəsə bir enerji toplantısı, toplanmış enerji mənbəyi. Yaxşı, gedək ona da baxaq. Ha, demək olar ki, yarıya doldurmuşuq işte bunu. Qəşək. Nə var buralarda? Başqa. Arxada var, arxaya gedə bilmirik. Burada giriş var. Arada ruhlar var. Qəşək. Çək görüm ruhları. Bu arada biz ruhları yığan vaxtı ruhların səsini eşidirik. Ha, bir şey danışmamışıq sənə. Keyfim yoxdur. Niyə yoxdur? Yağış yağır da, suyun altında qalmışsan, ona görə keyfin yoxdur. Bağışda amasa heç cür kömək eləyə bilmərəm. Bu dəqiqə özüm ölüyəm, evsizəm. Yemək. Aa, burada nəsə var, gözü görüm. Bu nədir? Dua elə. O, artdı. 31 oldu. Qəşək, Jizo heykəlləri. Aha. İnandım möcüzələrə. Bütün yollar yaxşıdır, elə deyil. Aa, mən incənəz dedim ki, onu necə artıra bilərəm. İndi də çox gözəl və əlamətlər rəqəmə artdı, dəyişdi. Gedək görək. Oh, bir dənə maşından nə qədər şey çıxdı. Bundan çıxa bilirəm. Yox, bağlıdır. Deməli, o tərəfdə ruhlar var. Bir də burada ruh var. Öləsən deyir, dumana girmə. Dumana girmədim ki, amıq. Nə qədər şey pul çıxdı. Nə qədər pul? 3700. Qəşək, yox, qəşək. O tərəfə gedə bilmirik, hələ ki dumanlıqdır. Bu tərəfə də gedə bilmirik, belə başa düşdüm, hə? Ya gedə bilirik? Hə, çəkə bilirik bunları, gəl. 100 ruh. Bir dənə də ruh çəkə bilərik, və səh. Burada da yemək var. Qoy yemək götürüm, və səh. Hə, uzaqda rəqiblər də var, ya buna bax. Deyəm, bu başqa bir şeydir, yoxsa? Hə, bu başqa bir şeydir. Boş başqa bir şeydir. Katashiro'dan götür iki dənə. Al. Bizə Katashiro'lar lazımdır. Çox özdən. İndi 14 dənə Katashiro'm var. Aha, orada rəqiblər var. Rəqib... O nə də la? Orada Tori qapısı var. Onu təmizləməliyik. O nədir ki, göydəki? Tengu.
спица, он поможет забраться на крышу. Ondan yapışsan sen kırşaya kaldıracak. Опа. Охо. Çox dərt. Qəfil idi. Bir ilk dəfə üçün pis deyil. Bu nə də? Nə qəşə temalar var ayə. Mən kimsə görür, amma bilmirəm kim. Hə, o rəqibdir. Bu rəqibiymiş. Deyirəm də, havada uçan ruhu oxşar şey yəqin ki dost deyil də yəni. Bu heç, bu indi mələyə oxşuyur, bilmirsən nə oxşuyur. İndi sual, yaxşı sual. Mən bura gəldim, çıxdım, bəs düşməyinə necə düşəcəm? Yaxşı, belə eləyək görək, bu mənim bura çıxarsın. Yo, yo, yo! Bu nədir belə? Nəysə, buralara qaydacaq elə. Buralara qaydaq, sadəcə birinci bunu açaq. Bax bunu. Təmizlə, təmizlə, təmizlə. Ətrafdakı hər yer təmizlənsin, açılsın. Hoppa. Getdik. Xoşuma gəlir o peçat düzməyi. İndi 16 dənə kataşıram var. Aha. Fail 88. Ruhlar deyir köməyə çağırır. Deyir ki, yan missiyalar, yan görevlər. Əlavə, əsas missiyadan kənar əlavə missiyalar var. Şəhərdə fırlan. Tapasın deyir. Zor. Ah. Yan missiyalar. Qəşək. Bu nədir belə? Ziko? Jizo, hə. Aha, bura, bir də bura. Bunlar mən necə işarə eləyim ki? Hə, enter düyməsindən qoya bilirəm işarə. Amma eyni anda bir dənəsini qoya bilirəm. Məntiqlidir. Gözləyin, mən ruhlar yığmaq istəyirəm. Sadəcə ruhlar var idi burada çoxlu. A, bayaqki quş hardadır? Hop, yapışdıq, öpürəm. Чтобы нормально ходить по району. Так мы сможем спасти больше духов. Этот урод в маске наверняка будет беситься. А, uça bilirəm. Gözlə uça bilirəm. Nəsə temanı tutmadım birinci dəfədən. Birinci dəfədən temanı tutmadım amma uça bilirəm. Ya mən hələ indi bilmirəm ki harda ölə bilərəm, harda ölməyəcəm. Mən bunu bir dənə başa düşüm. Rahatlaşacağım ondan sonra. Hə, vəsə uça bilirik. Hoppa, ölmüşdüm hə. Ölmüşdüm hə, yaxşı qutardım. Deyəm, mən necə qalxmışdım yuxarı? Aha, uçdu getdi xiyar. Gözdə qaldır görmə. A, telefon var burada. Gözdə. Gəl bir dənə boşaldaq telefona bunu. Ruhları boşalt. Aha, 2500 və 600 pul. Qəşək. Nə oldu? Başım ağrıdı. Akito, kömək elə. Bacının səsidir. Marini eşidirəm, onun kömək ehtiyacı var. Hə, oyun məni tələsdirmək istəyir də indi ki, Septem, tez ol. Tez ol. Nasıl sizə bax? Mən kayfla oynayıram. Sizə dəxlisi var, mən nə vaxt şey eləyəcəm? Marini xilas eləyəcəm. Sözüm game designer idi, yəni oynayazan. Uy da, çoxlu ruhlar var. Ruhlar pul verir və səviyyə qaldırır.
Aha, burada şey var. Bu ne de bunun adı? Veba deyək buna. Çək. Bu yuxarıdakı quşların səsi mənim konkret mazgı elədi, ama gəl. Gəl ay quş, gəl. Bunun arxasında nəsə var, bilmirəm ama nədir. Bu nədir? Götür. Çərpələng. Çərpələng də dedim, çərpələng, çərpələng. Xiyar sənsən, çərpələngə baxır deyir bu nədir? Nəsə çox pis səs çıxardır o quş. Xoşuma gəlmir. Bu nədir? Götür, yemək. Yemək nə gəzir burada? Hə, xüsusi yeməklərdəndir. Hələ ona görə gəzir. Görürsünüz, havada uçur. O bir dünyadan şiruku. Bu hansı tərəfə gedir, mənə maraqlıdır. Yol üstü atardı bizi də. O da getmədi, gözdə görün. Qəşəy, aferin, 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 aferin. Doldur. Yeməkdən də ye bir dənə. Görüm yeməkdən bir dənə. Ruhları çəkdik. Başqa. Başqa. Ha, bir pakovka ruh var burada. O da jet üstü tərəfədir. Üstü tərəfdirsə dəymirik. Ona mən getmək istəyirəm ama çox uzaqdır. Buna da getmək olur, da çox uzaqdır. Uçmaq lazımdır əslində. Neysə, qaldır görün məni bura. Sağ ol, öpürəm. Bu tərəfdə çoxlu ruh görmüşdüm. Onu axtarıb tapmağa çalışıram indi əslində. Bu nədir? Bunu bur görüm. Getmir. Çatmır gücü. Daha doğrusu məsafə çatmır. Çıx görüm, ağlım Dying Light'a gedir deyə, arada istəyirəm parkur eləyəm. Deyəm, buralarda çoxlu ruh var idi, aradasa. Qabaqda var, orada var. O tərəfdə var. Qaldır görün məni yuxarı. Ay, sağ ol. Çoxlu ruh dedim var da burada. Ay, içinə bəhməz. Oh, deyir, qorxdu mənə bax. Prosti. Super. Oh, Slender mənə bax. Ha, bir dənə əstə buradaymış, cındır. O kimdir, o təzə bir şeydi, o yox idi. Çək görüm bunun yuvasını. Şariklər zadı nədir? Bunu da yuvasını çək, nüvəsini. Deyəm, bunu oxla öldürmək lazımdır, bu nədirsə. De, get. Balaca cırtdan ama gücünə bax da, yəni nələr eləyir. Mən hara gedirdim, vabşə yıxıldım. Hə, göydən ruhları yığırdım. Qoymadılara. Bu nədir? Qırmızı. Hoppa, belə şey də var. Sarı. Qırmızı eter kristalları. Yaxşı. Bu Devil May Cry'a gedir yavaş-yavaş. Aha, orada xiyar görürəm. Özdə neçə dənə. Apasın da orada. Çox özdə. Qaldır görün məni. Yuxarıda ruhlar var idi. Onları bıraxaram səncə heç. Aha, ruhlar orada var. Aşağıda bir yığın xiyar var. Dört tane xiyar var aşağıda. Əslində onları öldürə bilərəm. Çox güclü bir şey deyirlər çünki. Çıx görün buradan. Bunu da qır. Pul lazımdır. Hər bir oyunda resurs lazımdır.
Çək görüm ruhları. Aha, buradan çıxa bilirəm, çıx. Oh, oh. Bu kim dala? Hop, bir get. Qızdı, prosta başında şal var, nədir? Məhrəbə var, nədir? Səviyyəm qalxdı, zor. Başında şal olan qızı öldürdüm deyə, məhrəbə olan qızı öldürdüm deyə indi xal səviyyəm artdı. Zor. Nə gözəl. O tərəfdə də çoxlu ruhlar var, prosta o tərəfdə çoxlu düşmən də var. Aha, buradakıları yığaq. Buradakıları yığaq, o tərəfdə də pişik görürəm, 3000 pul verən. O tərəfdə pişiyi görürəm. Qəşək, elə bildim yıxılacaq. Yığ görüm. 3800. Get-gedə artır pişiyin verdiyi pul. Bilmirəm, hansısa bir qanuna uyğunluq var mı? Day, bunu da təmizdə. Hanı bunun yuvası? Nüvəsi. Yuvası nədir ola? Deyəm, burada ruh vermədin. Xeyr ola. Xeyr ola, niyə ruh vermədin? Ay, bunlar niyə belə çoxalıblar? Buna bax. Gəlin belə eləyək də. Buradayam, amıq. Qalxa biləcək? Yox. Hara qalxır? Mənə baxır, xiyar. Çoxdular, özdə. Ayda, quşlarına zaddan yoxdur burada. Quşlarına zaddan da yoxdur, ya, bəxtimə. Xiyar məni görmür. Dalaşmalıyam məcburna qaraq. Aa! Qəzənfər! Sən hara gəlsin üstümə? Çək görmə bunu. Dağıt görün bunun çalatını. Hələ buna. Hələ buna, hələ buna, hələ buna. Çək görmə. Dəydi, şariklər dəydi. Nə bax. Şariklər tüpürür. Digit. Davay, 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 davay. Basılı saxlamaq lazım imiş. Qorxulu bir şey yoxdur əslində bunları öldürməkdə. Sadəcə bu... Telefon butkasıdır, zor. Sadəcə olaraq bu yaşıl güllə vaxtında qutara bilər. O qutardasa fisiyoda yəni. Nəsə, gedək sujet xəttində davam edək. Biraz yığdıq, biraz güzləndik. Səviyyəmiz artdı, bəsdir. Da indən sonra yol üstü nəsə olsa yığarıq. Bir də bir-iki bölüm sonra. Nəsə burada çox efir kristalı var. Aç görüm. Yan missiyalardan biridir. Kim var, kim yox. Pişik səs eşitdim. Ruh doldurduq. Kağız. Nəsə hansısa tədbirin kağızıdır. Burada nəsə var, yox deyilsin, boş uymuş. Boşdur, sonda niyə çəkirsən ki? Maşın. Maşın. Burası nə inirəm, niyə götürdüm? İt yeməyi. Dər bizə çünki yaxşı şeylər verir. Faydalı əşyalar, pul. Buralarda nəsə var, nə ala bilərəm? Şiruko.
Lazımdı mı bize bu dəqiqə burada nəsə? Belə bir sual. Zato yemək tapdıq gördük. Suyu niyə qoydum bilmirəm amma niyə açdım daha doğrusu. Buradan gəldik. Burada nə var? Heç nə. Prost. Vaxt itkisi. Burada vaxt itkisi var. Bura yuxarıda nəsə yan görev var. Fikir verirsiniz. Bizi yan görev bura çağırıblar əslində. Amma yan görev bir kənara xeyli pul yığdıq. Nəsə var? Görüb götürmədiyim. Hələ ki yox. Bir də burada ruh var. Gəl görüm nəsə. Top 100 popular origami. Hə bu nədir? Danış görüm. Aha. Qoca kişi su haqqında narahatdır. Лучше не ждать, пока до этого дойдет. Ха, надир. Где скапливается вода и обойти такие места. Так, так. Вряд ли это где-то далеко. На армах лазымды. Çoxlu su olan yer tap. Çoxlu su yer aşağıda var idi de. Yadınızda. Çölə çıxmaq. Niyə? Niyə çölə çıxdım ki? A, konkret işarə verib də mənə. Hə. Mənə konkret yer verib ki, ged o tərəfdədir çoxlu su. Yaxşı, götür. Getdik. Aha, çoxlu adam burada. Aha, o tərəfə getməliyəm. Yaxşı. Bunun növəsi adadır. Olmadı ki bu, olmadı ki bu. Sən yaxşı eləmirsən. Aa, basılı saxlamaq lazımdır. Hər dəfə də unuduram bunu. Hər dəfə unuduram. Çək görüm. Əla. Məncə də əla. Aha, başsız qızlar gəzir çoxlu. Gördü yine o kuştan. Salam hanımlar. Çek görüm. Ooo! Böyle şey de edebilirsin sen. İt kızı. Gel görüm nüveni ver mənə. Kaşık. Yaxşı ki bunları öldürəndə bunların üstüne çıxır bu yaşıl kristallardan. Yoxsa bəzən döyüşlərdə çətinlik çəkə bilərəm buna görə. Aslında mən hardasa oxumuşdum, yazmışlar mənə ki, bəs bunları ehtiyatlı istifadə elə bu cür oyunlarda qıtlıq yarana bilir resursdan. Amma hələ ki elə bir qıtlıq görmürəm yəni. Məncə oyun özü belə asan düzəlib hələ ki. Və ya indiki mərhələdə bir qıtlıq yaranmır. Aha, bu tərəfdə bundan var. Bu tərəfdə ruh pişik var. Piş piş gəbirə görüm. Sən nə oxuyursan, nə danışırsan, düşünürsən. Nəsə dedi amma başa düşmədim. Uçmaq dedi, axmaq dedi, nəsə belə bir şey dedi. Aha, orada paket görürəm. Yəqin ki, hamamı nəzərdə tuturdu kişi. Nəsə bizə kişi missiya verdi ki, nəsə su ilə bağlı, oxumadım çox. O da bizi bura göndərdi, elə burada hamamıymış. Hamama girək görək. Çinməyə girdik. Мне после бани всегда шоколадного молока хочется. Тут ты его вряд ли найдешь. Mən deyir, sonra həmsə şokoladlı süd istəyirəm. O deyirsən burada onu çətin tapasan. Zato unitazın üstündə velosiped tapdıq. Bura gedə bilmirik. Burada nəsə yoxdur. O da qapının arxasında nəsə var. Лерных мне ещё бывать не приходилось. О, дер, инде нәчә белә Казанханада heç olmamışam. Дер, тәк сән дисән olmayan Казанханада. Оппа. Бу нәди белә?
Bura niye bağlandı? Məni niye bırakmır ora? Qəribədir. Воздух будто сгустился. Hava elə bil qatılaşdı. Vəbə o qədər güclüdür ki, Skvern deyək də, Skvern o qədər güclüdür ki, fəzanı dağıdır. Bu haradan çıxdı deyir, bu da şey Skvern'a görədir. O, döyüş arena. Hop, bu belə. Blok da tuta bildik də bilirsiniz. İp, bu da belə. Vso, yox ə, vso, harap vso. Harap vso, təbii ki vso deyil. Bunu çox gec çıxardır yuvasını, yuva nədir, nüvəsini. Amma heç ləzzət eləmir, ona qarşı nəsə bir yüzləndirmə eləmək lazımdır. Əgər varsa da. Bax, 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 bax. Cındıra bax. Bax, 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 cındırı xoşuma gəlmir, bax. Öyrətməyiblər, iki nəfər danışanda üçüncüsü vozduqdur, vozduq. Hə. Hə, öldü. Hə, bildim nüvəsini çıxardacaq. Hə, bax, bu da cındır şeydir, bax. Bunları birinci öldürmək lazımdır. Bunlar ətrafa qusur bildiyin. Bu da belə. Canım azıymış. Biraz can doldurmaq lazımdır. Gözlə. Hop. O, sağ ol öpürəm. Düz başımdan çırpdı. Nə idisə. Xaladilnik idi, nə idi? Bu da belə. Məncə burada başqa görəcəyimiz bir şey yoxdur. Yaxşı ki vaxtında yeməyə götürdüm ha havada. Aha, nəsə deyirdi, içində qaldı, yarımçıq qaldı. Şadam ki geri qayıtdı. İndi yəni Skvern'ı itəcək. Vso, missiya tamamlandı. 7000 xal verdi. Təxmini ruh verdi 1000 dənə. Интересно, баня откроется, когда Токио вернётся к нормальной жизни? Шоколад и сыт? Как писал один монах, течение реки непрерывно, но воды её не остаются прежними. То есть жизнь, как и река, не стоит на месте. Bizdə uşaq girən, oğlan girəndə dedi, axı dedi, mən hamamdan sonra həmişə şokoladlı süd istəyirəm də. O da dedi ki, sən burada onu çətin tapasan, amma udduq, döyüşdük, gəldi, indi hər yerdə şokoladlı süd var. Sən öl. Gözü görüm, necə içə bilərəm onu? Mən onu içmək istəyirəm, gözlə. Hanı bu? Bu, tamam. Uydan, o qədər. Yeriyən produkt mağazini, buna bax. Al, şokoladlı süd. Şokoladlı süd deyil əslində, kofe deyil. 245. 251. Qalıb nəsə? Yoxsa hamısını yığdıq day. Buraya baxdıq. Buraya baxdıq. Bunu da oxuduq. Vso, buradan çıxa bilərik. Burası necə? Haradan çıxırdıq? Buradan. Gedək. Məncə bu bölümü burada bitirə bilərik. Artıq xeyli oynayırıq. Növbəti bölümdən süjet xəttinə davam eləyəcəyik. Görə bizim KK bizi hara aparır və şəhəri yenidən kəşf eləyə gəzə-gəzə davam eləyəcəyik bir növ. Burada yan missiya var. Magatama verəcək bir dənə. Bu missiyanı keçərik. Missiyanı davam eləyərik. Burada pişik var. Bir dənə pişiyin yanına da dəyərik. Sonra burada nədirsə əsas missiya və buradakı məbədə gedirik. Sağ olun dostlar. Növbəti videolarda görüşənədək.